Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin direktoru Rafael Grossi Zaporojiyaya gəlib. Agentlik rəhbəri Kaxovka bəndinin yarılmasının nəticələrini şəxsən qiymətləndirmək üçün Rusiyanın nəzarətində olan Zaporojiya Atom Elektrik Stansiyasına baş çəkmə qərarına gəlib. Yeri gəlmişkən, Kaxovka su elektrik stansiyasının partladılmasından sonra daşqın səbəbindən ölən dinç sakinlərin sayı 18 nəfərə çatıb. Rusiyanın son sutkada hava hücumlarının hədəfində Dnepropetrovsk və Odessa vilayətləri olub. Krivoy Rog şəhərinə raket zərbəsi nəticəsində iki müəssisə dağılıb, bir nəfərin yaralandığı bildirilir. Odessa vilayətinin üzərində isə 13 şahid dronu vurulub. Ümumilikdə Ukraynanın hava hücumundan müdafiə sistemləri son sutkada Rusiya tərəfinin 22 hədəfini, o cümlədən İran istehsalı olan 20 şahid dronunu məhv edib. Ukrayna qüvvələri isə Birdyansk və Baxmut istiqamətlərində əks hücum əməliyyatları aparırlar. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Müharibə Araşdırmaları İnstitutu isə bildirib ki, ötən gün Ukrayna Silahlı Qüvvələri cəbhənin 3 sektorunda hücuma keçib və uğur əldə edib. Birdyansk istiqamətində Makarovka kəndi yaxınlığında, həmçinin Zaporojiya istiqamətində Novodanilovka və Novopokrovka kəndləri ərazisində hazırda döyüşlərin davam etdiyi bildirilir. Ukrayna qoşunları hələlik tam miqyaslı əks hücum deyil, Rusiyanın müdafiəsində zəif cəhətləri müəyyən etmək üçün hücum əməliyyatları keçirir. Bunu Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhail Padalyak deyib. O, bu əməliyyatın 3 hədəfini açıqlayıb. Onlardan birincisi Rusiya ordusuna təzyiq göstərmək, ikincisi mümkün qədər çox Rus texnikasını məhv etmək, üçüncüsü isə azlıqda olmasına baxmayaraq Ukraynanın bir neçə istiqamətdə hərəkət etməsini nümayiş etdirməkdir. Xavər Əliyeva, Fərda Abbasova, ASTV Xəbər.